Nifret ediyorum ona. Ne kadar sevsem de kadar nifret ediyorum. Ailəmi burada qurdum. Düzdür, mən burada da olsam yenə xoşbəxtik biz bir-birimizdə. Və məni çox şeydən də çəkindirdi. Birinə ailə qurdum. Yəni o da tutuldu. Ondan sonra nə zəng edir, nə axtarır, nə tapır. Mən onunla görüşdüm və o görüş mənim həyatımda nəinki çıxardığımə qədər, ümumiyyətlə, yadımdan heç vaxt çıxmayacaq. Elə bilirdim ki, bu insan məni xoşbəxt eləyəcək. Elə bilirdim ki, mən xoşbəxtliyi bunda görəcəm. Mən ki, onsuz onunla tutmayacaq, çünki mən dustaq həyat yaşamışam. Bilirəm ki, çölə çıxandan da inşallah o azadlığın mən ləzzətini yaşayacam, həyatını yaşayacam. Çünki mən onu yaşadan yaşa, aləm yaşadır. O tutulsaydı, mən əl çəkməzdim. Bu qapının ağzından əl çəkməzdim, bu əməkdaşlardan əl çəkməzdim. O isə utanır bu qapıya gəlmək. Bu insan cəmi 2 dəfə mənim yanıma gəlib. İstədiyim vardı, bəlkə çıxıb gedim. Mən o elə bir adda bir insanı görmək də istəmirəm. Buradan çıxandan sonra da qismət olsa, mən yəni istəmirəm də o insan mənim qabağıma çıxsın. Sevgi adam hər şeyə məcbur eləyir. Mən indi də sevirəm. Burası mənə sevgimdən həmişə istifadə olunur. Can sağ olsun. Qadın həbsxanasında öz anaları ilə bir yerdə cəza çəkən günahsız uşaqlar da var. Bu, anaların alın yazısı cinayət məcəlləsinin maddəsi ilə yazıldığından bu uşaqların taleyinə həbsxanada anadan olmaq yazılıb. Bu cəza çəkmə müəssisəsində öz doğma balasına həsrət qalan məhkum analar da var. Məhkum anaların uşaqları yanında olanda da, uzaqda olanda da onlar əzab çəkirlər.
Rezonansın bugünkü antı qəhrəmanı Vəfa Qaraşovadır. Zindan həyatı yaşayan bu məhkum qadın oğurluq maddəsi ilə ittiham olunub. Qaraşova Vəfa Oqtay qızı, 1988-ci ildə Cəbrayıl rayonunda anadan olmuşam. Orta təhsilim Xırdalan şəhərində Cəbrayıl adına məktəbində bitirmişəm. İndi hal-hazırda, yəni özünüz gördüyünüz kimi buradayam. Məktəbi bitirəndən sonra ata və anamı itirdim, dünyalarım dəyişdilər. Ondan sonra ailə qurdum. Ailə qurandan sonra qurduğum ailədən iki övladım oldu. İndi onlar hal-hazırda qaynanamın himayəsindədirlər. Həyatda heç vaxt istəməzdim ki, belə bir səhv addıma yol verim. Ondan sonra işə düzəldim. Çörək pişirən yerdən deyim, yəni, ofisiantımı deyim, işlədim. Ondan sonra başıma belə bir oyun gəldi. Yəni, orada uşaqlarla tanış oldum, qız da oğlanla. İndi də keçək əsas məsələyə. Vəfa Qaraşovanı həbsxanaya gətirən cinayətə. İki uşaq anası olan bu məhkum qadın öz tanışları ilə bir evdən qiymətli əşyaları oğurlamaqda ittiham olunaraq həbs olunublar. Elə moment oldu ki, məndən qız işləyirdi. O gedibdi, məndən bərabər tutulmuşdu, buradaydı. Qasımova Xədicə. Bunlar mənim elə dostları var idi. Dedilər, ev var Binəqədidə, 8 Mart küçəsində. Dedilər, ev var, gedək oranı təmizləyək, sənə oradan 50 manat pul verəcəm. Vəfa iddia eləyir ki, oğurluğun qabaqcadan planlaşdırıldığını elə hadisə vaxtı bilib. Əvvəlcədən xəbəri olsaydı, bu işə qol qoymazdı. Amma oğurluq əməliyyatı sona yetməmiş, cinayəti hiss eləsə də, o bu bəd əməldən yayınmaq üçün özündə güc tapa bilməyib. Mən də götürdüm, getdim bunlarla. Orada elə bir 3 gün ərzində o evi təmizlədim, qabları yığdım. Mənə dedilər, bu ev satılacaq, yəni ki, təmizləyirsən, satılma üzərində gedir. Mən də elə bir qabızadı, hər şeyi yığdım, pakofik elədim, bunlara kömək elədim. Sonra örgənəndən sonraki oğurluqdur bu. Mən çıxdım, getdim. Çıxıb gedəndən sonra ev yiyəsi gəlib evin boş görüb. Vəfa törətdiyi cinayət hadisəsindən bir müddət sonra həbs olunub. O, tanışları ilə oğurluq eləyəndə özləri də hiss eləmədən evdə quraşdırılmış kameralara düşüblər. Bu fakt onların ələ keçməsində əsas rol oynayıb və oğurluqda iştirak eləyənlərin hamısı həbs olunur. Sonra mən oradan çıxıb gedəndən sonra bölmədə, evdə ev nəzarət kamerası da var idi. Kameraya düşmüşəm evin böyründə. Yəni, mən ora həqiqətən də talayıb eləmək niyyətində deyildim. Mən sonra hər şeyi biləndən sonra istatda da vermişəm, polisə də demişəm ki, yəni, bilə-bilə eləməmişəm də. Bilsəydim ki, belə olacaq, heç vaxt eləməzdi. 5 gün ondan sonra mən Binəqədi rayon polis idarəsi həbs elədi. Tutdu, gətirdilər məni Binəqədi veysinə. Orada qaldım, 4 ay mənə sanksiya kəsdilər. Sanksiyadan sonra məni 7 ay orada qalandan sonra buraxdılar ev dustaqlığına, azadlığa. Təzdən sonra bir də işim qaldırıldı Ağır Cinayətlər Məhkəməsində. Məni təzdən elə bir həbs elədilər 5 il müddətinə azadlıqdan. 6 ay 26 gün yatdığım cəzanı çıxaraq 4 il 5 ay 4 gündən cəza çəkirəm. İndi hal-hazırda 1 il 2 günüm qalır. Mən elə bir öz mənə hədiyyə eləmişdilər orada ki, bu məsəl üçün satmırıq, sənə hədiyyə eləyirik də. Bu evdən bizə sənə hədiyyə. Onunla hansı ki evdə kiraya qaldığım evdə idi, o əşyalar oradaydı. Həmən gecə tutulan gecəsi həmən veşləri polisə təslim verdim. Yəni, mənə aid olan orada nə götürmüşəm, hamısını təfsilini vermişəm polisə. Duxlar idi, ətriyyatlar, sonra qab-qacaqlar idi, belə qəşək qablar idi. Onları götürmüşdüm, mən hamısını təfil verdim. Evi İbadov Ruslan tapmışdı. Gedib evi kiraya götürürdü, sənəti ilə, pasportu ilə. Kirayə eləyirdi,
mən bilmirdim. Mən sonradan bildim, bölməyə yaxınlaşanda. Evi götürürmüşlər, evi elə bir yarıb, sonra da evdən gedirmişlər. Amma pasportun üzü də maklerdə qalırmış. O adla evləri elə girib talayıb çıxarmışlar. 9 il 6 ay İbadov Ruslan verdilər. 11 il Ramilə verdilər. 10 ildə Adilə. Xədicə ilə mənə 4 il 5 ay vermişlər. Dəfa yenə də iddia eləyir ki, cinayətdən əvvəlcədən xəbərdar olsaydı, bu dəstəyə qoşulmazdı. Məsələdən, daha dəqiq desək, cinayətdən xəbərsiz olan Vəfa həmin evdən dost-tanışına zəng də eləyirmiş. Məsələnin həqiqətdə necə olduğunu bilmirik. Hər halda bu məhkum qadın nisbətən günahsız olduğunu göstərməyə çalışırdı. Bilsəydim, əgər məsələn oğurluğa gedirəm, mən heç vaxt o qaldığım evdən öz yaxınlarıma zəng eləməzdim. Yəni, zəng elədiyim nömrələrlə mənə tapdılar. Ən azından, yəni, bilsəydim ki, orada oğurluğa eləyəcəm. Yəni, orada yaxınlarıma zəng eləyib deməzdim ki, mən filan yerdəyəm, yəni, buranı təmizləyib pul alacaq. Evdəkilər hamısı da bilirdi. Vəfa 3 ildən çoxdur zindan həyatını yaşayır, cəza çəkir. O, bu müddət ərzində hər an əkiz uşaqlarını xatırlayır. Uzun müddət övladlarına həsrət qalması onu bir anlığa olsa da rahat buraxmır. Bu məhkum qadının ailəsi də dağılıb. Bir vaxtlar qoşulub qaçdığı, ailə qurduğu oğlan bu hadisədən sonra ondan ayrılıb. Dərsi də işləyəndə iş orada qaynanamla, indiki qaynanamla bir yerdə işləmişəm dərzidə. Orada elə bir gördü, bəyəndilər. Mənə ailəm vermədi. Qoşuldum, qaçdım. Qaçandan sonra çox da xoşbəxt yaşayırdım. Sonra elə bir ailəmdə soyuqluq əmələ gəldi. Yola getmədik. Uşaqlar dünyaya gələndən sonra elə boğaza yığılan kimi oldum. Dözə bilmədim. Çıxdım evdən. Uşaqlarımı da götürdüm, çıxdım. Sonra qaynanam gəldi yanıma ki, sən saxlaya bilməzsən uşaqları. Ver mənə, mən saxlayayım. Kiraya qalmaqla uşaq saxlamaq olmaz. Uşaqları verdim qaynanama, gedirdim də, gəlirdim də. Sonra bu haqq hesab başıma gəldi, ondan sonra görmədim. Tutulandan sonra boşandı. Yazdı, verdi. Həkəmiyə Kürdaxanda sanksiya müddətində idim, onda boşandım. Öz uşaqlarına və ailəsinə həsrət qalan, olmazın əzabını çəkən bu məhkum qadın neçə illərdir qapalı məkandadır. Hələ bir müddət də burada olmağa məhkumdur. Həbs olunan gündən üzü bu yana, yanına bircə dəfə olsun, gələn olmayıb. Görəsən, o, dörd divar arasında ağır zindan yaşantılarına necə tab gətirir? Prost, indi həqiqətən də çox peşmanım. Ki, iki balamı gözü yaşlı qoydu. Bir qız, bir oğlan. Nə birinci sınıfa bana bildim, nə ikinci sınıfa. Heç birini gətirmirlər. Mən ailə qurduğum üçün mən elə bir ata tərəfimdən yoldaşım tərəf düşməndilər elə bir-birlərinə. Heç kəs mənə uşaqlarımın yanına getmir, nə maraqlanmır. Özüm də əlim satmanıza telefon danışığında səslərini eşitirəm. Belə görmürəm. Çox dillərim də boşa düşmürəm, düzünü desəz. Belə pis çıxmasın. Yəni, mən rus dilini elə yaxşı bilmirəm. Onlar da rus sektorində oxuyurlar. Ona görə yaxşı başa düşə bilmirəm onlar. Telefonda sual verirəm ki, məni tanıyırsınız. İndi qızlardan soruşuram ki, mən başa salın deyim. Soruşuram, deyirəm, znayu. Elə bir sözdən başa keçinə bilmirlər. Başa keçinə. Xəstələnirlər. Məktəbə gedirlər, neynirlər, heç kəsindən xəbərim yoxdur. Şəkilləri var mı? Şəkillərini gətirmişdim, göndərdim evə. Niyə? Mən tez-tez baxırdım, pis olurdu. Bilmirdim, nə təriyim, axırı göndərdim evə ki, bir görüb tez-tez darıxıram, istəməz adam istəyir, qucaqlasın, bağrına basın. Həbsxana həyatı çox ağırdı. Qadın və həbsxana bir araya sığmayan anlayışlardı.
Amma bu məhkum qadın istəsə də, istəməsə də bu həyatı yaşamağa məhkumdur. Görəsən bu faciənin baş verməsində o ən çox kimi günahkar bilir? Özümdə görürüm. Çünki mən vaxt ikən öz əzizlərimin, öz yaxınlarımın sözünə qulaq asılaydım, belə olmaz. İnsan həmişə öz fikri ilə addım atanda həmişə peşmançılığını çəkir. Mən bədə atanı olmadı, heç kimə qulaq asa bilmədim. Elə bildim, hamısı mənə tərsinə deyir söz. Elə bildim, hamısı mənim atam, anam yoxdur, hamısı mənə səhv yol göstərir. Ancaq öz fikrimlə, öz beynimlə getmək istədim. Getdiyim yol beyində mən buralara gətirib çıxartdı. Qadın həbsxanasında müxtəlif cinayətlərdə ittiham olunanlar cəza çəkir. Hərənin öz taleyi, öz cinayəti. Onların hamısı öz doğmalarından uzaq düşüb. Bu məhkum qadına şərait yaratdıq ki, azadlıqda olanlara, zərər çəkmişlərə və tutulandan sonra üzünü görmədiyi doğma övladlarına öz ürək sözlərini söyləsin və rahatlaşsın. Buradan üst tutub valideyn, əmi, dayı, bibi sözü eşitməyənlərə buradan demək istəyərdim ki, çalışın, addım atanda birinci öz ağlınızla, öz fikrinizlə addım atın. Sonra da böyük sözündən çıxmayın ki, bizim kimi belə cəzam evlərində cəza çəkib öz əzizlərinizin həsrəti ilə yaşamayasınız. Yəni, azadlıqlarının qədrini bilsinlər. Başqa heç nə deyə bilmərəm. Çünki mən çox peşmanam, həqiqətən çox peşmanam atdığım işə. Atdığım addım. Yəqin ki, indi ailəmdə baxar buna. Hamısına çox istəyirəm, mən bağışlasınlar. Çünki sözlərin yerə saldığım üçün, heç ki, birini saymamadığım üçün mən bağışlasınlar. Gəlsələr də, gəlməsələr də Allah canların sağ eləsin. Tək sağ olsunlar, sağlıqlarını eşidin, başqa heç nə istəmə. İnsan harada olsa öz başını çıxardıb yaşayacaq, amma əsas odur ki, əzizlərimə heç nə olmaz. Buradan deyərdim ki, illərlə yığdığım əziyyəti bir günün içində dağıtdığım üçün sizdən üzr istəyirəm. Yəni, imkan varsa, necə deyərlər, Allah da Allah tərəfindən Allah bağışlayandır. Siz də Allah bəndəsiniz. Yəni, bir anlıq da olsa mənə bağışlayın ki, mən də neynəmişəm, öz evladım üçün eləmişəm. Siz də atasınız, siz də valideynsiniz. Yəni, üzr istəyirəm ki, sizi bu əziyyətlərə verdim. Yenə də buradan üst tutub deyirəm ki, bağışlayın məni. Məhkumların azadlığa tez çıxmaq arzusu və həbsxanada gec keçən vaxt. Cəza müddətini tez başa vurmaq burada hamının istəyidir. Hər ötən gün onları azadlığa daha da yaxınlaşdırır. Son vaxtlar penitensiar xidmətin rəhbərliyi tərəfindən məhkumların asudə vaxtının səmərəli keçməsi üçün xeyli iş görülüb. Elə bu məhkum qadınla da cəza çəkmə müəssisəsinin kitabxanasında söhbət edirdik. Gecə ki, yerimi uzanıram ki, başlayıram dolmağa, ağlamağa. Sağ olsun, kitabxanamızdan kitablar var, götürürəm, oxuyuram, dini kitablar var. Düz rus dilin başa düşmürəm, yəni, öz dilimiz yaradılıb, xalçaçılıq seyxi var, tikiş seyxi var, təndirxanamız var. Ondan sonra burada qızlar yerlər var, işləyirlər, yəni salonu var, televizyon kası var. Yəni, hər bir şəraitimiz var, hər şeyimiz var, çöldə olan hər bir şeyimiz var. Yəni, azadlığımız yoxdur. Hər bir çöldə nə istəsən, məsələn, salondur var, televizyon kadı var, yeməkdir, içməkdir, çaydır, hər şeyimiz. Sadəcə olaraq bir azadlığa möhtacıq. Onu da Allah inşallah, yəqin ki, nəsib eləyər, bizə çıxarıq. Çox gözəl əməkdaşlarımız var, hamısından razıyam, həqiqətən. Allah onları canı sağ eləsin, uca-uca vəzifələrə yönəltsin. Çünki insanla heç elə bil ki, məhkumla danışmırlar, insanla. Yəni ki, həqiqətən də çox yaxşı insanlardılar. Allah onlara can sağlığı versin ki, bizi qoruyurlar.
Çünki biz gecə rahat yatırıb, əsker vətənin qoruyan kimi onlar da bizi qoruyurlar. Dağılan ailəsi uzun illər həsrət qaldığı ikiz uşaqları, bircə dəfə də doğmaları tərəfindən üzünə açılmayan həbsxana qapları, bu məhkum qadının yaşantılarını təsəvvür eləmək belə çətindir. Hətta bir dəfə yuxu gördüm, gördüm oğlumu zanıb, köhnə ata evimdə idim. Gördüm oğlumu zanıb, baxır mənə belə yaxınlaşıb, soruşuram ki, sənə nə olub? Mənə deyir, get, sərsi günü dözə bilmədim. Bizdə birinci günlər telefon olmur. İkinci günü gözlədim, telefon olur. Getdim, zəng elədim. Eşitdim ki, boğazı şişib, qızdırmadan yanırmış, gecə səyəkləyirmiş mama mama. Dedim, mən yuxudu ona görə onu görmüşəm. Kaş zamanı geri qaytara bilərdim. Kaş atam anam sağ olaydı ki, mən bu anı yaşamazdım. Heç vaxt yaşamazdım. Ən azından atam olsaydı, anam olsaydı yanımda, bəlkə də mən ailəm dağılandan sonra gəlib onların dizinin dibində oturardım və nədənsə qorxum olardı. Bir dənə onu demək istəyərdim. Allah bütün valideynlərin canını sağ eləsin. Allah sizə də can sağlığı versin. Ki, bizə imkan şərait yaradırsınız ki, biz öz ürəyimizdə olanları yəni, xalqımızla bölüşürük ki, yəni, onlar da bizim kimi səhv addım atmasınlar. Bu da məhkum Vəfa Qaraşovanın həbsxana hekayəsi. İki uşaq anası olan bu məhkum qadın oğurluqda ittiham olunaraq həbs olunub. O həbsxanaya düşəndən sonra həyat yoldaşı ilə də ayrılıb. Bu günə kimi öz uşaqlarını da görə bilmir. Onun yanına heç kim gəlib getmir. Bu qapalı məkanda tək və tənha olan Vəfa elədiyi oğurluq əməlinə görə indi çox peşmandır. Bu fakt onu göstərir ki, kimliyindən asılı olmayaraq öz nəfsinə hakim olmayanlar gec-tez ədalət hakiminin qarşısında dayanır. Çünki harda xəta var, orada cəza da var. Rezonans göstərdi. Allah göstərməsin. Bariz Əsgərovun teleləhiyyəsi.